daha huzurlu olmaq üçün etməli olduqların. Çox şeylər yaşandı, amma onlar yoxdur artıq. Keçmişə aid olduğu yerdə burax, keçmişdə. Saçlarım, üzüm, qarnım. Aynaya baxanda qüsurlarını yox, sənə xidmət edən bədənini gör. Onu sev və təşəkkür et. Qəlbin qırıldı, göz yaşların axdı. Artıq bitdiyini qəbul et və bağışla. Ağırlığı çiyinlərində daşıma. Çox oldu ki, yıxıldın, yaralar aldın. Hər ayağa qalxdığında isə daha da gücləndin. Nə qədər güclü olduğunu həmişə xatırla. Hər yeni gün yeni bir başlanğıcdır. Yaşam səbəbi gerçəkləşdirmək üçün lazım olan bütün fürsətləri dəyərləndir. İnsanları dəyişdirməyə çalışma. Bu həm səni yoracaq, həm də bir işə yaramayacaq. Hər kəsi olduğu kimi qəbul etmək, həyatın səni daha az yorması deməkdir. Qəribə xasiyyəti mi var? Qəribə, başa düşülməsi çətin, normal görünməyən. Nə edək? Bunlar hər kəsdə var. Ən yaxşısı qəribəliklərinlə sən edən özəlliklər kimi sahib çıx. Xoşbəxt olmaq üçün sehirli çubuq axtarma. Kiminsə gəlib sehirli çubuğu ilə sənin həyatını dəyişdirməsini də gözləmə. Ən böyük sehir öz baxışındadır. Hər şey sənin əlindədir. Gözlədiyin gəlmədi, axtarmalı olan axtarmadı. Olmalı idi, olmadı. Başa düşülən odur ki, qapılar bağlıdır. Olsun, sakit ol, çayını dəmlə, qəhvətini hazırla, otur. Sakit şəkildə iç və günəş batarkən göyüzünə bax. Bax, bu kiçik ləzzətləri heç kəs əlindən ala bilməz. Dünya bir oyun, bəzən gizlənpac, bəzən qovalama, qaşdı tutdu, bəzən evcilik, bəzən də bir teatr tamaşası. Savaşma, oyna, içindəki uşaqla birlikdə qal. Dinlədiyiniz üçün təşəkkür edirəm.